Herkese selam, kanalıma hoş gelmişsiniz. Bugün 5. sinifin 2. mövzusunun sayfa 9-11'deki yoxlama ve möhkəmləndirmə tapşırıqlarını izah edirəm. Uşaqlar sizə. Eğer videoların devamının gelmeyini istəyirsinizsə, şərhlərdə mədəni surətdə aktiv olmağı ve videonu bəyənərək abunə olmağı unutmayın. 17. çalışmada hasilleri araşdırın. Hər sütuna uyğun bir misal da siz əlavə edin. Gəlin, baxaq görək sütunlarda nə verilib ümumiyyətlə. Birinci sütunda 37 vuraq 3, 37 vuraq 6, 37 vuraq 9, 37 vuraq 12, 37 vuraq 15, 37 vuraq 18. Görürük ki, vuruqlardan biri 37'dir. İkinci vuruq isə 3, 6, 9, 12, 15, 18. Yəni 3'ün hasilləridir. Birincinin cavabını tapsaq, ikincilere asanlıqla tapa bilərik. Tutaq ki, gəlin uşaqlar, 37 vuraq 3'ün cavabını tapaq. 3 dəfə 7, 21, 2 yadda, 3 dəfə 3, 9, 2 də yadda, 11. Artıq bunun cavabını tapandan sonra ikincini işləyəndə 37 vuraq 6 bərabərdir. 37 vuraq, 6'nın yerinə uşaqlar 3 vuraq 2 yaza bilərikmi? 6'nın vuruqları. Vuraq 3, vuraq 2. Bu hissənin cavabını bilirik. Artıq tapmışıq 111, vuraq 2. Bunun da cavabını 2 dəfə 1, 2, 2 dəfə 1, 2, 2 dəfə 1, 2, 212. İndi keçək üçüncüsünə. 37 vuraq 9. 9'u nə yazarıq uşaqlar? 3 vuraq 3 yaza bilərik. Bəli, yaza bilərik. 37 vuraq 3, vuraq 3. 37 vuraq 3 bizə nə verir? 111. Cavabını artıq yuxarıda tapmışıq. Bax, bu hissənin cavabı bizim üçün önəmliydi. Vuraq bu birisi 3-ə. Birində nümunə olaraq sizə göstərim. Lap ən axırıncını göstərirəm, 18-i. 37 vuraq 18 bərabərdir. 18'i 3 vuraq 6 şəklində yaza bilərik. Və yaxud uşaqlar belə yazarıq. 18'i 9 vuraq 2 şəklində yaza bilərik. 9 vuraq 2. 18, 37 vuraq 9'un cavabı. Bax, bu hissənin 37 vuraq 9'un cavabı burada 333 almışıq. Yəni, əvvəlki hasilin qiymətindən istifadə eləməkdir misalımızın əsası. 37 vuraq 9'u 333 almışıq. Onu da 2'ye vurub cavabı asanlıqla tapırsınız. Yəni, əvvəlki hasilin qiymətindən istifadə edirik. Və yaxud birini də yazım. Elə bir sütunun hamısını mən yazım, digərlərinə siz baxarsınız. Bir dənə bu 37 vuraq 12. Düz ilk başlarda hamısını izah eləmək istəmirəm. 37 vuraq 6'nın cavabını tapdığımıza görə, uşaqlar, 37 vuraq 6'nın cavabını görə bilirsinizmi kameradan? İndi gəlin 12-ni 6 vuraq 2 kimi yazaq. 37 vuraq 6 vuraq 2. 37 vuraq 6'nın cavabını yuxarıda tapmışdıq. 222. Əvvəlki hasil kimi göstərib cavabı rahatlıqla tapırsınız. 15-i də 37 vuraq 15-i yazırıq. 15-i əvvəl 5'in hasilini tapmamışıq. Ancaq 3 var. Ona görə 3-dən 5 kimi göstərdik. 15, 3'dən 5'dən başqa digər hasil şəklində göstərmək mümkün deyil. 37 vuraq 3 vuraq 5. 37 vuraq 3'ün cavabını yuxarıda almışıq. 111. 111 vuraq 5. İndi gəlin digərlərini araşdıraq. Bunların cavabını özünüz taparsınız. 37, 143, 143, 143. Hamısı 143'dür. Və 7'nin misillərdir. Onunla görə biz 143 vuraq 7'ni tapırıq. 3 dəfə 7, 21, 2 adam. 3 dəfə, 7 dəfə 4, 28, 2 də yadda, 30, 0, 2 yadda, 3 yadda, 7 dəfə 1, 7, 3 də yaddaydı, 10. Artıq bu hissənin cavabını tapdıqdan sonra, tutaq ki, indi gəlin birini göstərək, ən axırıncını göstərirəm. 143, vuraq 42, sizə çətin gələnin. Əslində, bunlar ardıcılı işlənir, gəlin elə ardıcılı baxaq. Çünki hər biri əvvəlki hasilin qiymətindən istifadə edir. 14-ü 7 vuraq 2 kimi göstərə bilərik. 143 vuraq 7 vuraq 2. 143 vuraq 7-nin cavabını tapmışıq. 1001 vuraq 2. Sonra 143 vuraq 21 bərabərdir. 21-i 7 vuraq 3 şəklində göstərə bilərik. Yenə 143 vuraq 7 vuraq 3. 143 vuraq 3-ün qiymətini, vuraq 7-nin qiymətini yuxarıda yenə tapmışıq. 1001 vuraq 3. Sonra uşaqlar, birini də göstərək. 143 vuraq 28. 28-i nə yaza bilərik? 7 vuraq 4 yaza bilərik. 35-i 7 vuraq 5 yaza bilərsiniz. 143-ü 7 42-ni
7 vurak 6 yaza bilirsiniz. 7'ye hasilini 1001 deyil. 1001'i 2'ye, 3'ye, 4'ye, 5'ye her defa belə vura-vura cevabı özünüz tapırsınız. Deməli bunu da yazaq. 143 vurak 7 vurak 4. 7'ye vurma hasili həmişə eynidir. 1001 deyil. Vurak 4. 4'ye de vurup her birinin cevabını özünüz tapırsınız bu hissələri. Keçdik 3. hissiyə. 3. hissə bizə nə verir? Yenə də oxşar bir misaldır. Amma burada biraz fikir vermək lazımdır nəyə? Gəlin indi göstərək. Düzdür, ilk başlar istemedim hamısını izah edeyim. 37.037. Bu hesab məsələləri biraz mənə bezdirici gəlir. 12'ni nə yaza bilərik uşaqlar? 4 vurak 3 şəklində yaza bilərik. Yazdıq. 37.037 vurak 4 vurak 3 şəklində. Ya 4'e vurun cevabı tapın, sonra 3'e vurun. Ya 3'e vurun cevabı tapın, sonra 4'e vurun. Heç bir fərqi yoxdur uşaqlar, bərabərdir. El aşağıdan yazım qarışmasın bir-birinə. Gəlin 4'e vuraq. 4 dəfə 7, 28, 2 yadda. 4 dəfə 3, 12, 2 yadda 14, 1 yadda. 4 dəfə 0, 0, 1 yadda. 4 dəfə 7, 28, 2 yadda. 4 dəfə 3, 12, 2 də yaddaydı, 14. Cavabımız bu formada oldu. Bu ədədi bu 4'e vurulmasından alınan hasildir. Bu ədədi də qayda 3'e vursaz, bu 12 vurmanın cavabını tapırıq. İkinci hissədə 37.037'ni sadəcə 5'e vurub cavabı tapırsınız. Uşaqlar, bu 5'i necə xırdalamaq olar? 5'i əslində bu həlləri, ümumiyyətlə bir misalın bir neçə həll olur? Sadə vurma kimi də elə alt-alta vurub cavabını tapmaq olar. Vuraq 5'i 3 üstə gələk, 2 kimi, cəm kimi yazmaq olar. Açanda bir dəfə 37.037'ni 3'ə vururuq, bir dəfə 37.037'ni 2'ə vururuq. Bunu da 4-cü sinifdən öyrənibsiniz. Möhtərisə xaricindəki həddin, daxildəki hər bir həddə ayrı-ayrıqda vurulması. Bacardığım qədər bir misalın bir neçə həllini sizə göstərməyə çalışıram. Amma sadəcə vurub da cavabı rahatlıqla tapa bilərdiniz. 4'ə vurulmasından alınan hasil, bax burada cavabı tapmışıq, bu ədəddir. Siz aşağı sinif olduğunuza görə çalışıram, sizə cavabları özünüzə tapmağa imkan yaradım. Böyük siniflərdə biraz misallar çətin olduğuna görə mən daha çox izah etməyə çalışıram. 37.037-ni də 2'yə vurub, 2 dəfə 7, 14, 1 yadda, 6, 1 də 7, 7, 2 dəfə 0, 0. 2 dəfə 7, 14, 1 yadda, 2 dəfə 3, 6, 1 də 7, 7. Bunlar da toplasaz cavabı tapmış olursunuz. Digərlərinə keçdikdə, 3'ə vurulmasından alınan hasili 37.037 vurak 3 kimi elə rahat tapa bilərsiniz. Bunun cavabını tapdıqdan sonra artıq 37.037 vurak 9'u 37.037 vurak 3, vurak 3 kimi bayaqlar kimi yaza bilərsiniz. Və yaxud əgər uzatmaq istəmişsinizsə, qısa şəkildə elə vurun hasillərini yazın. Alt-alta vurub yaza bilərsiniz. Yəni, mən konkret şərt qoymuram ki, imində bu üsulla işləməlisiniz. Amma sadəcə izah eləmək istədim. 18-ci misalda əvvəlcə qalıqsız, sonra isə qalıqlı bölməyə aid misalları həll edin. İndi bunun üçün siz bölünmə əlamətlərini bilməlisiniz. Bölünmə əlamətləri hansılardır? Məsələn, başlayaq ki, bölünmə əlaməti sonu 0 və cüt rəqəmlərlə qutaran ədədlər 2-yə qalıqsız bölünür. Deməli, 2-yə bölünmək üçün... Son nə olmalıdır? Sonu 0, 2, 4, 6, 8 bu rəqəmlərdən birinlə qutarmalıdır. İndi baxaq, deməli 240 sonu 0-dır, 2-yə bölünəcək. Sonra baxaq, 210 2-yə bölünəcək, axırı cüt rəqəmdən qutarır. 2-yə bölünmə əlaməti bu yuxarıdakıların hər biri 2-yə bölünür. Rahatlıqla bölüb cavabı taparsınız. Qalıqsız bölünür bunlar. Sütun şəklində qoyursunuz, bura yazırsınız qalıqsız. Burada yazırsınız qalıqlı. Hər birini öz sütunun altında həll edirsiniz. Məsələn, dedik ki, 242-yə qalıqsız bölünür. 212-yə qalıqsız bölünür. Hər birini də bölüb özünüz cavabları tapırsınız. Çünki asan bölmədir. 2424 2-yə qalıqsız bölünür. Uşaqlar, bunu çubuq şəklində də bölə bilərsiniz. Yüzlüyünə və onluğuna ayrıq da bölə bilərsiniz. Məsələn, 240-ı 2-yə
2'ye böləndə 200, 2'ye böləndə 100, 40'ı da 2'ye böləndə 20. 100 ilə 20'ni topladıq 120. Və yaxud bunu 200 2'ye böləndə 100, 12'ye böləndə 5, 100 ilə də 5 topladıq 105. Məsələn bunu böləndə 2000'i 2'ye böləndə 1000, 400'ü 2'ye böləndə 200, 1200, 24'ü də 2'ye böləndə 12, 1212 və s. Bax, bu şəkildə rahat bölə bilərsiniz və yaxud çubuqlu bölmə ilə sizə çətin gəlirsə bölə bilərsiniz. 2'ye bölünmə əlamətini qutardıq. İndi keçək 3'ə bölünmə əlaməti. 3'ə bölünmə əlaməti. Uşaqlar, rəqəmlərinin cəmi 3'ə bölünən ədəd 3'ə qalıqsız bölünür. Yəni, burada şərt nədir? Ədədin rəqəmləri cəmi 3'ə bölünən olmalıdır. Məsələn, 240. 2 üstə gələk 4, 6. Üstünə 0 gəldik, yenə 6. 6 3'ə bölünür mü? Bəli. Deməli, 240'ın özü də 3'ə bölünür. Yazıq. 240 bölək 3. Sonra 210'a baxaq. Rəqəmlər cəmi 2 ilə 1 topladıq. 3 üstünə 0 gəldik. Yenə 3. 3 3'ə bölünür mü? Bəli. Deməli 210'un özü də bölünür 3'ə. Sonra keçək bu ədədə. Rəqəmlər cəmi toplayaq. 2, 4 topladıq 6. Üstünə 2 gəldik 8. Üstünə 4 gəldik 12. 12 3'ə bölünən bir ədəd olduğuna görə ümumi bu ədədimiz də 3'ə bölünür. Sonra keçək. İndi 4'ə bölünmə əlamətini. 4'ə bölünmə əlaməti son 2 rəqəmi 0 və ya 4'ə bölünən ədəd olarsa, bu ədəd 4'ə bölünür. Diqqət edirik, son 2 rəqəmi ya 0 olmalıdır, ya da 4'ə bölünən bir ədəd olmalıdır. Məsələn, son 2 rəqəmi, əvvəlkini tutduq, son 2 rəqəmi nədir? 40. 40 4'ə bölünür mü? Bəli, bölünür. Deməli, bu ədəd 4'ə bölünür. Yazırıq. Sonra buna baxaq. Son 2 rəqəmi nədir uşaqlar? 10'dur. 14'ə qalıqsız bölünür mü? Xeyr, bölünmür. Deməli, bu ədədin özü də 4'ə qalıqsız bölünməz. Qalıqlı bölünür. Ona görə yazıram. Qalıqlı bölmənin altından. Bu ədədə baxırıq. Əvvəlkiləri tuturuq. Son 2 rəqəm nə qaldı? 24. 24 4'ə bölünən ədəddir. Bəli, deməli, bu ədədin özü də 4'ə bölünür. Cavablarını bunların hər birinin özünüz tapırsınız. Sonra keçək 5'ə bölünmə əlaməti. 5'ə bölünmə əlaməti sonu 0 və yaxud 5 olan ədədlər 5'ə qalıqsız bölünür. Təkrar edirəm. Sonu 0 və ya 5 olan ədədlər. Deməli, ya son 0 olmalıdır, ya 5 olmalıdır. Sonu 0, sonu 0. Amma bunun sonu nə 0 deyil, nə 5 deyil. Deməli, bu qalıqlı bölünəcək. O birisilər qalıqsız bölünəcək. Bu qalıqlıdır. Çünki sonu nə 0 deyil, nə 5 deyil. Amma digərləri 5'ə tam bölünür. Çünki sonu 0'dır. 5'ə bölünmə əlaməti ödənilir. Sonra keçək 6'ya bölünmə əlaməti. Uşaqlar, 6'ya bölünmə əlaməti nisbətən bunlardan mürəkkəbdir. Nəyə görə mürəkkəbdir? Çünki 6'ya bölünmə əlaməti eyni zamanda həm 2'yə, həm 3'ə bölünmə əlamətini yoxluyuruq. 2'yə bölünməsi üçün rəqəmin sonu cüt olmalıdır. Baxın, bax burada qıraqda yazıram. 6, 2 vuraq 3 demək olduğundan 6'ya bölünməni yoxlayanda həm 2'ye bölünməni yoxluyuruq, həm 3'ə bölünməni yoxluyuruq. Hər ikisini ödüyürsə, deməli, ədədimiz 6'ya bölünür. Son nə olmalıdır? 2'ye bölünməsi üçün sonu 0, 2, 4, 6, 8 bunlardan biri olmalıdır. 3'ə bölünməsi üçün də rəqəmləri cəmi 3'ə bölünməlidir. Bir də deyirəm, 6'ya bölünməsi üçün sonu cüt rəqəmlər olmalıdır və rəqəmləri cəmi 3'ə bölünməlidir. Bax, bunların hər birini bir yerdə qeyd edin uşaqlar. 6'ya bölünməsi üçün sonu cüt rəqəm olmalıdır və rəqəmləri cəmi 3'ə bölünməlidir. Bu iki şərt ödənir. Baxaq, sonu cütdür, bəli cütdür, sıfırla qutaran da cüt ədədlərə aiddir. Rəqəmləri cəmi həqiqətən də topladıq 6, 6 3'ə bölünür mü? Bəli, bölünür. Sonu 0'dır, sonu cüddür, rəqəmlər cəmi də 3'ə bölünür. Deməli, bu ədəd 6'ya bölünür. 240 bölək 6. Sonra 210'a baxaq. Sonu cüddür, 0'dan qutarıq. Şərtimiz budur. 6'ya bölünmək üçün sonu cüd olsun və rəqəmlər cəmi 3'ə bölünsün. Rəqəmlərin cəmi də 2 ilə 1 topladıq, 3'ə bölünür. Deməli, 210 da 6'ya bölünür.
Sonra bu ədədə baxırıq. Sonu cütdür. Bəli, sonu cütdür. Rəqəmləri cəmidə əgər 3-ə bölünsə, bu ədəd 6-ya bölünmüş hesab olunur. Topladıq 2 ilə 4, 6. Üstünə 2 gəldi 8. Üstünə 4 gəldi 12. 12 3-ə bölündüyündən bu ədəd 6-ya bölünür. Onu da yazırıq bura. Bu hissələrin cavabını tapırsınız. Bu hissələr qalıqsız bölünənlərdir. Bu isə qalıqlı bölünənlərdir. Qalıqlı bölünənləri də həll eləməyi 4-cü sinifdən bilirsiniz. Tam hissəsini yazarsınız. Sonra da qalığı da yanından qeyd edirsiniz. Sonra uşaqlar keçək digər çalışmaya. Bizə deməli nə verilib? Sənubər xanım 450 milli alma və 750 milli kök şirəsini qarışdırdı. Deməli uşaqlar, 450 milli bir qabda alma şirəsi var, 750 milli kök şirəsi var idi. Bunları qarışdıranda həcmi azalacaq, xeyir azalmayacaq. Yəni, tutaq ki, 2 stəkan su var, bir qaba tökəndə su azalar, xeyir azalmaz. Azalmır nəyə görə? Çünki heç ara yoxa çıxmır da, suyu başqa bir qaba dövmüş oluruq. Elə də bu sənubər xala qarışdıranda kütlələri cəmi dəyişmir. 450-nin 750-nin cəmi olacaq artıq yeni həcmimiz, kütləmiz belə deyim sizə. O bütün şirə ilə 4 eyni fincanı doldurdu, bir fincanın tutumunu tapın. Deməli, cəmi nə qədər olacaq qarışdırandan sonra 450, üstə gələk 750. Toplayanda 800, 800-ün üstünə də 400 gələndə 1200 ml. Təzə şirəmizin həcmi 1200 ml oldu. İndi həmin şirəni 4 dənə eyni fincana bölmək istəyir. 4 dənə eyni fincana bölürsə, biz gətirək həmin o həcmi bölək 4-ə. 4-ə bölmək üçün uşaqlar sonu 0-dan qutaran ədədləri hər hansı ədədə böləndə, əsasən cüt ədədlərə böləndə, o sıfırları nəzərə almırıq birinci. 12-ni 4-ə böldük. Neçə qaldı? 3. Sonuna da 2 dənə sıfırı yazdıq. Deməli, hər fincan nə qədər tutur? 400 milli tutur. Bir fincanın tutumu nə qədərdir? 400 milli. Keçək 20-ci çalışmaya. Hansı üç bucağın bütün bucaqları iti bucaqdır? İndi uşaqlar, birinci bu üç bucağa baxırıq. Gördüyünüz kimi, A bucağı kör bucağa aiddir. Nəyə görə kör bucağa aiddir? Nisbətən düz bucaqdan daha böyük açılmış formadadır. Bax, bu düz bucaqdır. Harada bu işarəni görürsünüzsə, bu 90 dərəcə düz bucağı göstərir. Düz bucaqdan bir az keçən artıq bizə kör bucaq verir. Deməli, bu üç bucağın bütün bucaqları iti bucaq deyil. A bucağı kör bucaqdır, B ilə C bucağı iti bucaqdır. Əgər üç bucağın bucaqlarından hər hansı biri kordursa, o üç bucaq kör bucaqlı üç bucaq adlanır və onun digər iki bucağı iti bucaq olur. Bir bucaq ama mütləq kör olur. Düz bucaqlı üç bucaqda bucaqlardan birində bu işarəni görürsünüzsə, deməli bu üç bucaq düz bucaqlı üç bucaqdır və bucaqlarından biri 90 dərəcədir. Bilirik ki, ümumiyyətlə aşağı siniflərdən bilmirəm, bunu keçirlər yoxsa yox, dediyim kimi mən bu il ilk ilimdir, 5-ci sinifə dərs deyirəm. Əvvəllər yuxarı siniflərə dərs deyirdim həmişə. Ona görə dəqiq bilmirəm, yəni aşağı sinifdə nəyi keçirlər. Amma sizə bir şey deyim, 3 bucağın daxili bucaqlarının cəmi bizə 180 dərəcə verir. Əgər bucaqlardan biri 90 dərəcədirsə, 180-dən 90-ı çıxdıq 90, digər bax, bu 2 bucağın cəmi 90 eləyir. Deməli, bu 2 bucaq 2 bucaqdır. Biri düz bucaq, digər ikisi iti bucaqdır. Amma bizə bütün bucaqların iti olması lazımdır və həmin üç bucağımız bu üç bucaqdır. Bu formada olan üç bucaqlar iti bucaqlı üç bucaqlar adlanır. Əgər üç bucağın hər üç bucağı itidirsə, bu üç bucaq iti bucaqlı üç bucaqdır. Yəqin ki, bundan aşağı siniflərdə tanışsınız, ona görə verilib burada. Keçək 21-ci çalışmaya. Bir məntəqədən eyni zamanda əks istiqamətlərə yola düşən iki avtomobil arasındakı məsafə 5 saatdan sonra 860 km oldu. Deməli, hər hansı məntəqədir, bax bu məntəqə, A şəhəri tutaq ki, əks istiqamətlərə yola çıxırlar. 2 dənə avtomobil əks istiqamətlərə yola çıxdı. Bu biri olsun, tutaq ki, nəsə də mən avtomobil çəkə bilmirəm. Bilin ki, bu avtomobil, birinci avtomobil bu istiqamətə gedir, ikinci avtomobil bu istiqamətə gedir. 5 saatdan sonra, aralarında 5 saat olandan sonra artıq ikisi də eyni vaxtda yola çıxdı.
5 saatdan sonra dayandılar. Bu burada dayandı, bu burada dayandı. Aralarındakı məsafə nə qədərdir? 860 km. Bəs nə qədər vaxt keçib? Neçə saata? 5 saata. 5 saata ikisinin bir yerdə getdiyi yol nə qədərdir? 860 km-dir. Avtomobillərdən birinin sürəti 75 km/saatdır. Birincinin sürəti 75 km/saatdır. Digər avtomobilin sürətini tapın. İndi uşaqlar, bax burada şəkli ona görə çəkdim ki, diqqətlə fikir verəsiniz. Əgər eyni bir məntəqədən əks istiqamətə avtomobillər hərəkət edirsə, hər ikisi 5 saat hərəkət edib. Aralarındakı yollar, yolların cəmi isə 860-dır. Bunun üçün nə edirik? Biz ikincinin sürətini x ilə işarə eləsək, x bilirik nə qədərdir. 5 saata bu nə qədər gedər? Sürəti 75-dir. 5 saata biz bilirik ki, gedilən yol sürət vuraq zaman deməkdir. Yəni, sürətini zamana vururuq. 75 vuraq 5. Bunun getdiyi yolu tapdıq. Həmin yolu tapıb 860-dan çıxsaq, sonra da aldığımız cavabı 5-ə bölsək, biz bu x-i taparıq. Bu birinci həlli. Birincinin getdiyi yolu tapırıq. Bərabərdir. 5-də 5, 25, 2 yadda. 7-də 5, 35, 2-də yadda 37 km. Ümumi 860-dır. Birincisi, buradan bura qədəri 375-dirsə, digərinin getdiyi yolu tapmaq üçün 860-dan 375-i çıxmalıyıq. Çıxaq uşaqlar. Bu da bizə verdi 485 km. Elə bil, 0-dan 5 çıxmaq olmur. Getdik qonşuya. 10-dan 5-ini çıxdıq. 5. Burada qaldı 5. 5-dən 7-sini çıxmaq olmur. Yenə getdik qonşuya. 15-dən 7-sini çıxanda 8. Qonşuya getmişdik. Burada qalıb 7. 7-dən 3-ünü çıxanda 4. Yəni, yəqin ki, çıxma qaydasını bilirsiniz. İkinci avtomobilə, birincinin getdiyi yol bu idi. İkinci avtomobilin onda getdiyi yol olur 8485 km. İndi uşaqlar, hər ikisi eyni vaxtda hərəkətə başlayıb. Hər ikisi üçün saat eynidir, 5 saat. Onda getdiyi yolu bilirik, saatını bilirik, sürətini tapmaq üçün, ikincinin sürətini tapmaq üçün sürət V hərfindən işarə olunur, yer gəlmişkən deyim. Getdiyi yolu bölməliyi saata. 5-ə bölüb cavabı özünüz tapırsınız. Və yaxud uşaqlar, bu birinci həlli idi. İkinci həlli nə formadadır? Gedilən yol, sürət, vuraq, zaman. Hər ikisi birinci avtomobildə 5 saat gedib, ikinci avtomobildə 5 saat gedib. Birincinin sürətini bilirik 75, ikincinin sürətini bilmirik x. Getdiyi yolların cəmi də bizə nə verəcək? 860. Onda birincinin sürəti vuraq zamanı, üstə gələ ikincinin sürəti vuraq zamanı bərabər də bizə verir. Sürət vuraq zaman gedilən yolları verir. İkisinin də getdiyi yolun cəmi bizə 860-ı verir. Həll eləmək üçün də x vuraq 5 bərabərdir 860 çıxaq. Yenə də bunun cəmi 375 eləyirdi. X vuraq 5 bərabərdir. Çıxanda yenə də eyni şey verir uşaqlar. Sadəcə biri tənliklədir, biri də ümumiyyətlə ibtidai sinifdə bildiyiniz qaydadır. Vuruq-vuruq hasildirsə, naməlum vuruğu tapanda hasili digərinə bölmək lazımdır. Artıq böyük siniflərdə, daha doğrusu artıq 5-ci sinifdə bundan sonra tənlik üsullarından istifadə edəcək biz. Bax, bu formada həllini eləyirsiniz. Cavabı da özünüz tapırsınız. Keçdi 22-ci çalışmaya. Cədvəldə Aytən və Camalın həll etdikləri məsələlərin sayı verilmişdir. Onlar həll etdikləri məsələlərin sayını hər gün bu qayda ilə artırarlarsa, Camal 30 məsələ həll etdiyi gün Aytən neçə məsələ həll etmiş olar? Gəlin baxaq, birinci gündə Aytən 4 məsələ həll edirsə, Camal 6-sını həll edir. İkinci gündə Aytən, baxaq görəyə Aytən hər gün nə qədər artırır? Birinci gün 4 idi, ikinci gün 8-dir, üçüncü gün 12-dir. Hər dəfə deməli 4-4 əlavə edirik. Əvvəlki günə nisbətən 4 çalışma artıq işləyir. Camal 6 idi, 12, 6 artırdı, yenə 6 artırmış olur. Deməli, Aytən 4-4 artırır çalışmaların sayını, Camal isə 6-6 artırır. Elə də yaza bilərik, uşaqlar, sonra bir ayrı üsulda öyrədəcəm. İndi baxaq Camala. Deməli uşaqlar, Camalım ilk 3 günü burada verilib. 4-cü gün Camal
Dördüncü gün 18 plus 6. Elədi 24. Ne inirdi? Məsələ həll edirdi. Hə. Beşinci gün bu heç ümumiyyətlə təzə məlumat olanlar üçündür. 24 plus 6. Yavaş yavaş gedənlər üçün. Sonra bunun başqa məntiqi yolunu da öyrədəcəm. 30 çalışmanı qutardı. Deməli 5 gündə Cəmal 30 çalışma işlədi. Bizdən deyilə həmin 30 çalışmanı soruşurdu. İndi tapmalıyıq ki, 5 günə Aytən nə qədərini işləyir? Aytən. Aytən 4-cü gündə, 3-cü gün 12 işləyirsə, 4-cü gün 12 plus 4 bərabərdir 16 dənəsi işləmiş olur. 5-ci gündə isə 16 plus 4 20 çalışma işləmiş olur. Cəmal 30 çalışma işləyəndə Aytən 20 çalışma işləmiş olur. Bəs uşaqlar bunun digər variantı hansıdır? Baxırıq. Aytən 1 günə 4 çalışma işləyir. 2-ci günə 4 vuraq 2, 3-cü günə 4 vuraq 3 12, 4-cü günə 4 vuraq 4 16, 5-ci günə 4 vuraq 5 20 çalışma. Yəni günlərin sayını vururuq ilk işlədiyi miqdara. Birinci günə bir və yaxud belə də uşaqlar bir günə Aytən 4 çalışma işləyirsə, 2 günə 4 vuraq 2 8, 3 günə 4 vuraq 3 günlərin sayını çalışma miqdarına vururuq. 5 günə 4 vuraq 5 20. Cəmal məsələn bir günə 6 çalışma işləyirsə, 2 günə 6 vuraq 2 12, 3 günə 6 vuraq 3 18, 4 günə 6 dəfə 4 24, 5 günə 6 dəfə 5 30. Bax bu da məntiqi yoludur, asan keçid yolu. Sonra keçək 3 müxtəlif 23-cü çalışmaya. 3 müxtəlif 3 rəqəmli ədədin cəmi 845-dir. Bu ədədlərdən ən böyüyü neçə ola bilər? Ümumiyyətlə uşaqlar, bu tip məsələlər Namazovda da var, bilmirəm işləyirsinizmi? Amma məntiqi məsələdir. Deməli 3 dənə ədəd verilib bizə. 1-ci, 2-ci, 3-cü ədəd. 3 ədədin birlikdə cəmi 845 verilib. Cəmi 845 verir. Plus qoyaq ki, bilək cəmdir bu. İndi bu ədədlərdən ən böyüyü neçə ola bilər? Yəni, ən böyüyü soruşurlarsa, mütləq digərlərini kiçik götürmək lazımdır. Yəni, uşaqlar, əgər desək ki, ən böyüyünü tapın, mütləq digərlərini ən kiçik götürməliyik. Bunları ən kiçik götürəcək. Biri böyük olsun deyə, digərlərini kiçik götürməliyik. Özdə 3 rəqəmli ədəddir. Ona görə hər birinə 3 dənə yer qoyuram ki, bilə 3 rəqəmlidir. 3 rəqəmli ədədlərdən ən kiçiyi hansıdır? 100. Amma bizə müxtəlif 3 rəqəmli ədəd deyir. Onda ikinci ən kiçiyi ədəd hansı olar? 101 olar. 3-cü ədədi bilmirəm. 3-cü ədədi tapmaq üçün, bax bu ədədi tapmaq üçün, buna bir x deyək. X ədədini tapmaq üçün tam hissə modelinə görə, cəminə digər ikisini cəmini çıxmalıyıq. 845-dən çıxmalıyıq digər ikisinin cəmini. 100-lə 101-in cəmini. Çıxandan sonra artıq siz ikisinin cavabını almış olursunuz. Bir də deyirəm uşaqlar, bu məntiqi məsələdir. Və ən böyüyünü soruşduqda digər 2 ədədi və yaxud ola bilər 4 ədəd soruşar, 3 ədədi ən kiçik götürürsünüz. Əsas birini böyük saxlayıq, digərlərini kiçik ədədlər götürürük. Özdə müxtəlif dediyinə görə bir-birindən sadəcə bir dənə fərqlənən ədəd götürürük. İndi məsələnin formatı müxtəlif verilə bilər. Cüt ədəd deyər, tək ədəd deyər. Amma hələ ki bu məsələmiz bu cür həll olunur. 24-cü çalışmamızda hansı şəkildə fiqurun əks etməsi düzgün göstərilmişdir? Əks etmə dedikdə uşaqlar güzgü əks etməsi nəzərdə tutulur. A variantındadır. Məsələn, özünüz də bir dənə güzgünü bax bu xəttin qabağına qoyaraq fiqurun həqiqətən də bu şəkildə əks etdirdiyini görə bilərsiniz. B variantında məlumat üçün deyim ki, bu fırlanmadır. Fiqurun hər hansı dərəcədə fırlanıb dəyişməsi fırlanma adlanır. Fiqurun fırlanması. İndi burada 90 dərəcəli fırlanıb. Digər şəkil isə sürüşdürmədir. Fiquru, əgər fiqur olduğu kimi hər hansı bir yerə keçirsə, bu sürüşdürmədir. Bunu da yenə 4-cü sinifdən bilirsiniz. Keçək 25-ci çalışmaya. 25-ci çalışma sadə tənliklərin həllidir. Hər birinə bir nümunə mən göstərəcəm sizə. Digərlərini özünüz işləyirsiniz. Və gəlin birinci tanış olaq. Əgər vuruq-vuruq hasil və yaxud bu şəkildə vuruq-vuruq hasil. Yəni burada hasildə heç bir fərqi yoxdur. İstənilən halda bölək olur. 3 vuraq D bərabərdir 18 və yaxud D vuraq 3 bərabərdir 18. İkisi də eyni qaydada həll olunur. Demək istədiyim nədir?
Məhsulun vuraq işarəsindən sonra və yaxud vuraq işarəsindən öncə gəlməyinin heç bir fərqi yoxdur. Əgər vuruq vuruq hasildirsə, həll qaydası eynidir. D bərabərdir. Naməlum vurğu tapanda hasili digər vuruğa bölmək lazımdır. Burada da eyni qaydada. Görürsünüz, burada vuraq işarəsindən qabaqdır. Burada isə vuraq işarəsindən sonradır. Amma cavablar yenə eynidir. Vuraqda həmişə cavab eyni tapılır. Yəni, məhsulun vuraq işarəsindən qabaq və ya sonra gəlməsinin heç bir fərqi yoxdur. Vuruq, vuruq hasildirsə, naməlum vuruğu tapanda yenə hasili digərinə bölürük. Bunu demək ki, məqsədim var idi. Yadınızdan çıxartmayın. Toplama və vurmada heç bir fərq yoxdur. İstər məhsul birinci yerdə gəlsin, istər ikinci yerdə gəlsin. Məsələn, bu misalı göstərim sizə. 500 də gələk L bərabərdir 11. Toplanan, toplanan cəmdirsə, naməlum toplananı tapanda cəmdən digərini çıxır. Qayda eynidir. İstər birinci yerdə gəlsin, istərsə ikinci yerdə gəlsin. Məsələn, bura baxaq. 20 bərabərdir T üstə gələk 12. İndi gördünüz, bayaq toplama işarəsindən sonra məhsul gəlmişdi. İndi toplama işarəsindən qabaq məhsul gəlib. Uşaqlar, və bilirik ki, bərabərliyin sağının solunun yerini dəyişə bilərik. Yəni, 20 bərabərdir T üstə gələk 12 və yaxud T üstə gələk 12 bərabərdir 20 yaza bilərik. Heç bir səhv eləməmiş oluruq. Bərabərliyin sağından solu bərabər olduğuna görə. İndi gördünüz, birinci yerdə gəldi. Yenə də toplanan cəmdir. Fərqi yoxdur. Tapanda cəmdən digərini çıxırıq. 20 çıxaq 12. T-nin də cavabını özünüz tapıb aşağı yazırsınız. Yəni deməyim odur ki, vurma və toplamada qayda eynidir. Vurmanı həll eləyərkən hasili digər vuruğa bölürük. Toplamanı həll eləyərkən isə cəmdən digər toplananı çıxırıq. Yəni, burada fərqi yoxdur. Məhsul əməl işarəsindən birinci gəlib, yoxsa ikinci sonra gəlib. Fərqi yoxdur onun. Amma bölmə və çıxmada çox böyük fərqlər var. Məsələn, gəlin birini göstərim. X bölək 2 bərabər 18-in cavabı tam fərqli tapılır. Məsələn, 36 bölək Z bərabər 9-un cavabı isə tam fərqli tapılır. Birincidə gördüyünüz kimi məhsul birinci yerdədir. Az, bölünən, bölən, qismət. Bölünən, bölən, qismət. Əgər birinci yerdə olarsa məhsulumuz, o bölünən hesab olunur. Bölünən. Bölünəni taparkən qismət bölənə vurulur. 18 vuraq 2. Bax, istəyirsiniz, bunu da bir qayda kimi tapın. Bölünəni taparkən qismət bölənə vurulur. Amma bu hissədə isə görürsünüz, bölək işarəsindən sonra gəlib. Bölək işarəsindən sonra dəyişən gəldikdə bölünən, bölən, qismət. Artıq burada bölən olur. Bölənəni taparkən bölünəni qismətə bölmək lazımdır. Yəni, istəyirsiniz qayda kimi yenə yazın. Bölənəni taparkən bölən. Bölənəni taparkən bölünəni qismətə bölürük. Uşaqlar, indi sizə demək istədiyim, üstünü, türkülər demiş, altını çizərək demək istədiyim odur ki, əgər bölmə əməlində dəyişən, birinci dəyişən deyək, buna yuxarı sinflərdə dəyişən deyilir, amma biz məhsul deyək, məhsul birinci yerdə gələrsə, yəni bölmə əməlindən qabaq gələrsə, cavabı tapdıqda qisməti bölənə vururuq. Bölə işarəsindən sonra məhsul gələrsə isə cavabı taparkən bölünəni qismətə bölürük. Çıxma əməli də eyni ilə buna oxşardır. Məsələn, 20 çıxaq N. Bunların hər birinin cavabını özünüz tapıb aşağıda yazırsınız. X bərabərdir, məsələn, bunun cavabı. Burada da Z bərabərdir, bunun cavabı. 20 çıxaq N bərabərdir 7. İndi bu məsələyə baxaq. Bir də N çıxaq 6 bərabərdir 12. Azalan, çıxılan fərq. Azalan, çıxılan fərq. İkinci yerdə gəldikdə çıxılan olur. Çıxılanı taparkən azalandan fərqi çıxırıq. Bax, bunu qayda kimi yazın. Sonra, birinci yerdə gəldikdə isə məhsul azalan olur. Azalan, çıxılan fərq. Həmişə istəyirsiniz, bax, bu şəkildə özünüz sayın. Azalan, çıxılan fərq. Azalanı taparkən
Fərqlə çıxılanı toplamaq lazımdır. Yəni 12 üstə gələk 6. Bir də deyirəm, bax bu bölmə əsas vurma ilə toplamanı yox, əsas bu bölmə ilə çıxmanı yadınızda saxlayın. Bölmə və çıxmada dəyişən birinci yerdəyim. Yəni məhsul birinci yerdə gəldikdə, məhsul birinci yerdə gəldikdə cavabı taparkən böləkdə birinci yerdə gəldikdə bu iki ədəd bir-birinə vurulur. Böləkdə ikinci yerdə gəldikdə isə bu iki ədəd bir-birinə bölünür. O birinci olan ədəd ikinciyə bölünür. Belə deyirəm ki, başa düşəsiniz. Bəzən görürəm uşaqlar adi şeyləri bilmirlər. Çıxmada da eyni qaydada. Birinci yerdə gəldikdə toplanır, əməl əksinə dəyişir, çıxaq ilə toplandı, əksinə dəyişdi. Çünki uşaqlar, hər birinin qaydası var. İzah elədim bayaqlarım. Azalan, çıxılan fərq. Azalanı tapanda toplamalıyıq. Çıxılanı tapanda çıxmalıyıq. Bölünəni tapanda vurmalıyıq. Böləni tapanda bölməliyik. Yəni, bunlara diqqət edin. O dediyim qaydalarda dəftərinizdə yazsaq, çox gözəl olar, yadınızdan çıxmasın. Çox uzatmadan keçə 26-cı çalışmaya. 26-cı çalışmada birincidə 1-dən 50-yə qədər olan ədədlər arasında 5-i qalsız bölünən ədədlər seçin və 5-ə bölün. 1-dən 50-yə kimi olan ədədlərin içərisində, 1-dən 50-yə kimi olan ədədlərin içərisində 5-ə qalıqsız bölünən ədədləri tapın. Dedik, 5-ə bölünmə əlaməti sonu 0 və 5 ilə qutaran ədədlərdir. 1-dən sonra sonu 5 ilə qutaran ədəd 5-in özüdür. Sonra 5-dən sonra 5-ə bölünən ədədi tapmaq istəyiriksə 5-5 artıra-artıra gedək. 10, 15, 20, 25, 5-5 artıra-artıra gedirsiniz. 30, 35, 40, 45 və 50-nin özü. 50-yə qədər deyir, ona görə 50 daxil deyil. 50-yə qədər, yəni 50-nin özü daxil deyil. İndi bu ədədlərin hər birini aşağıda 5-ə bölüb cavabını tapırsınız. İkincidə, aşağıdakı ədədlər arasında 5-ə böldükdə qalıqda 1 alınan ədədləri seçin və 5-ə bölün. Dedik ki, 5-ə bölünmə əlaməti sonu 0 və ya 5 ilə qutaran ədədlərdir. İndi biz elə bir deməli yazırıq bura. 5-ə bölünməsi üçün, bölünmək üçün, biraz orada qara düşdü, sonu nə olmalıdır? Ya 0 olmalıdır, ya 5 olmalıdır. İndi bizə də deyir ki, qalıqda 1 alınsın. Qalıq 1 alınırsa 0-ın üzərinə 1 gəlirik, 5-in üzərinə 1 gəlirik. 0-ın üstünə 1 gələndə 1, 5-in üstünə 1 gələndə 6. Deməli, bu dəfə sonu 1 və 6 ilə qutaran ədədlər götürürük. Qalıqda 1 alınır. Bu ədədi götürəcəyik, bu birisi ədədi götürürük. Bunların görsünüz, sonu 1 ilə 6 deyil, bunlar getdi. Sonu 5-di götürmürük, sonu 7-di götürmürük, 5-di götürmürük. Sonu 1 və 6-ları götürürük. Götürürük 426. Sonra götürürük 200, 601. Hər birini sonra 5-ə böləcəyik. Sonra bunların heç birini götürmürük. Sonu 1 və 6 ilə qutaran 206. 336. 5-ə bölürük. 5-ə. Sonra 221. Yox, bu qədər. Sonu nəyə görə? Qalıqda 1 alındığına görə son 0-ın üzərinə 1 gəldik, 5-in üzərinə 1 gəldik, əlamətin üzərinə 1 gəldik. Hər birini 5-ə bölək. Birini məsələn göstərirəm. 20-nin içində 5 4 dəfə çıxdıq. 0, 0-ın içində 5 yerləşir. Xeyr, ona görə 6-nı endirirəm. 6-nın içində 5 1 dəfə 5, 5 çıxdıq. Qalıqda alındı 1. Qalıq 1, bölən isə 41. Bunların da digərlərini eyni qaydada bölüb cavablarını tapırsınız. İndi keçdik digər çalışmamıza. 27-ci çalışmada bizə nə deyir? 50-dən kiçik, 4-ə və 3-ə qalıqsız bölünən, 5-ə böldükdə isə qalıqda 3 alınan ədədi tapın. Ədədimiz x-dir, amma 50-dən kiçik bir ədəddir. Bunu bildik. Ədədin nə olduğunu bilmirik, amma 50-dən kiçikdir. 4-ə və 3-ə qalıqsız bölünür. Uşaqlar, 4-ə və 3-ə qalıqsız bölünmə elə 12-yə qalıqsız bölünmə deməkdir. Ədəd həm 4-ə, həm 3-ə qalıqsız bölünürsə, elə 12-yə qalıqsız bölünür deməkdir. 12-yə bölünən ədədlər, 50-dən kiçik 12-yə bölünən ədədlər hansıdır? İlk olaraq 12-dir, üstünə 12 gəldi 24-dür, üstünə 12 gəldi 36-dır, üstünə 12 gəldi 48-dir.
Ədədlərimiz bax bunlardan biri ola bilər. İndi baxaq, 5-ə bölündükdə isə qalıqda 3 alınsın. 5-ə bölünmə əlaməti 5-ə bölünən ədədin sonu ya 0 olmalıydı, ya 5 olmalıydı. Bizə də qalıqda 3 alınsın deyə hər birinin üstünə 3 gəlirik. Cəmi 3 elədi, cəmi 8 elədi. Deməli, ədədlərin içərisində ya sonu 3 ilə olan ədəd olmalıdır, ya sonu 8 ilə olan ədəd olmalıdır. Baxırıq, sonu 3 ilə olan ədəd yoxdur, sonu 8 ilə olan ədəd var. Deməli, bizim ədədimiz nədir? 48-dir. 48 həm 4-ə, həm 3-ə bölünür və 5-ə də bölünəndə qalıqda 8 alınır. Sonra keçək digər çalışmamıza 28-ci çalışmaya. Cəfərə düzəldəcəyi hər avtomobil modeli üçün 4 təkər lazımdır. Cəfərin 52 təkəri varsa, neçə avtomobil modeli düzəldə bilər? Modellərin sayı hansı tənliyi həll etməklə tapmaq olar? Deməli, uşaqlar, bir avtomobil üçün 4 təkər lazımdır. Cəfərin də 52 təkəri var. Bir 52-ni 4 yerə bölməlidir ki, tapsın görsün hələ neçə avtomobilə çatır təkər, nə qədər artıq qalır. Bunun üçün nəyir? 52-ni bölür 4-ə. Və indi biz baxmalıyıq ki, bu tənliklərdən hansı bizim məqsədimizə uyğundur? Hansının həlli 52 bölək 4-ə gəlib çıxır? Toplanan cəmdir. Naməlum toplananı tapanda 52-dən 4-ü çıxırıq. Biz amma bölək lazımdır. Bu getdi. Buna baxaq. Azalan, çıxılan fərq. Çıxılanı taparkən azalandan fərqi çıxırıq. 52-dən 4-ü çıxırıq. Biz amma bölək lazımdır. Deməli, bu da getdi. Vuruq, hasil. Naməlum vuruğu taparkən hasili digərinə bölür. Gəldik ki, bölək 4. Deməli, bizim variantımız B variantı həll edə bax bu şəkildə olur. Sonra uşaqlar, həllini də yazırsınız. Məsələn, burada 4 vuraq N bərabərdə 52, N də bərabərdə 52 bölək 4. 52-ni də 4-ə bölürsünüz. Nə qədər tam düşür? Bax, məsələn, belə yazaq. 5-in içində bir dəfə 4, çıxdıq 1, 1-in içində 4 yerləşmir, 2-ni indirdik, 12-in içində 4 neçə dəfə yerləşəcək, 3 dəfə 4, 12. Deməli, Cəfər nə qədər maşın düzəldə bilər, maşın modeli 13 dənə, buradan da yazsız, N bərabərdir 13. Sonra 29-cu çalışmada verilənlərə görə əməlləri yerinə yetirin. Kvadrat 7-dir, bu sarı rəngli figur romb 4-dür. 3 bucaq 6-dır və dairə 5-dir. Əməlləri yerinə yetirin deyirsə, bir-bir gətirib yerinə qoyuruq uşaqlar. Məsələ, 12 bölək, rombun qiyməti neçə idi? 4 idi. Vuraq, mötərcədə, 3 bucağın qiyməti neçə idi? 6 idi. Üstə gələk, dairənin qiyməti neçə idi? 5 idi. Hər birini öz yerində qeyd etdik. Bərabərdir. Birinci uşaqlar, əməllər sırasında mötərzə əməli, əgər misalımızda mötərzə varsa, mütləq birinci nəyi həll edirik? Mötərzənin içini həll edirik. Digərləri olduğu kimi gözləyir. Mötərzənin için topladıq 11 elədi. Bundan sonra əməllər sırasında bölmə və vuraq, yəni vurma və bölmə eyni pillələməlidir. Bu nə deməkdir? Hüquqları eynidir, eyni hüquqludurlar. Yəni, heç biri digərini aşmır. Ona görə, ən birinci hansı verilibsə, onun cavabını tapırıq. Eyni hüquqları eyni olduğuna görə, birinci hansı gəlib, onu yerinə yetiririk. Deməli, 12-ni 4-ə böləcək. 3, 3-ü də vururuq 11-ə, cavabını özünüz tapırsınız. Digərini həll edəndə, ikinci də, qırmızı kvadrat nə deməkdir? 7, vuraq, mötərzənin içindədir, dairə 5-dir, çıxaq, 3 bucaq 6-dır, üstə gələk, romb 4-dür. Və yenə də birinci hansı əməllər yerinə yetirilir? Mötərzələr. Mötərzələrdən də ən birinci mötərzə yerinə yetirirlər. 7x5, 35, çıxaq. Bu birisi mötərzənin cavabı 10. Cavabını özünüz tapırsınız. Sonra 2000 bölək, dairə 5 idi, vuraq, rombun qiyməti 4 idi. Birinci yenə mötərzə həll olunduğuna görə digər əməllər olduğu kimi gözləyir. 5 dəfə 4, 20. 20-yə bölünmək üçün, uşaqlar, əgər hər ikisinin sonunda 0 varsa, 1 0 bunda var, sildim, 1 0 bunda var. Eyni miqdarda 0 silə bilərəm, bunu da sizə deyim. 200-ü 2-yə böləndə cavabını özünüz tapırsınız. Sonra keçək 30-cu çalışmaya. 30-cu çalışmada bizdən nə soruşur? Görə bilirsinizmi? Aha. 3 müxtəlif 3 rəqəmli ədədin cəmi, bayaqki misaldandı, çox şükür elə bayaqki misaldandı. İndi 3 dənə
misal yox. 3 dənə 3 rəqəmli ədəddir, yenə 3 rəqəmli ədəddirlər. Elə mən gözləyirdim ki, o misal gəlsin. İndi də kiçiyini izah eləyək. Ədədlərin cəmi bizə nə verir? 2248 verir. Bu ədədlərdən ən kiçiyi neçə ola bilər? İndi uşaqlar, 3 rəqəmli ədəddir. 3 rəqəmli ədədlərdən birinin ən kiçiyi olması üçün digər ikisinin cəmini ən böyük, digər ikisini ən böyük götürməliyik. Bir də izah edirəm uşaqlar. 3 müxtəlif 3 rəqəmli ədədin cəmi deyir budur. Bu ədədlərdən ən kiçiyi neçə ola bilər? Ən kiçiyini x ilə işarə edirəm. Bilmirəm neçədir. 3 rəqəmli ədədlərin digər ikisini isə ən böyük götürürəm. Ən böyük 3 rəqəmli ədədimiz budur. Obisi müxtəlif olmalıdır. Bundan bir vahid azını götürürəm. Üçüncünü tapanda cəminə bu ikisinin cəmini çıxırıq. Ümumi ədədlərin cəmindən bu ikisinin cəmini çıxsaq, bu birinci ədədi taparıq da. Bunu da nə edirsiniz? Çıxaq. 8 ilə 9-u topladıq. 17 bir yadda. 9 ilə 9, 18, bir də yadda 19. Bir yadda. 9 ilə 9, 18, bir də yadda 19. Bu ədəddən bu ədədi çıxsaq, üçüncü ədədi taparsınız. İndi uşaqlar, 31-ci çalışmaya baxaq. Kənan Ramizdən 5 cm. Kənan Ramizdən 5 cm, Sərdar isə Kənandan 3 cm hündürdür. Ramiz, bax bu olsun, Ramiz. Aşağısına R yazdım. Ramizdən Kənan nə qədər hündürdür? 5 cm. Bax bu da olsun Kənan. Aralarındakı fərq, bax bu hissə 5 cm-dir. Boyları bax bu şəkildə xəttlə göstərəsə olsa, buradan yuxarıda qalan 5 cm-dir. Sərdar isə Kənandan 3 cm hündürdür. Bu da Sərdar olsun. Sərdarla da Kənanın arasındakı məsafə, bax, bu hissə 3 cm-dir. Bu hissə 5-dir, bu hissə 3-dür. İndi bizə deyir ki, bu oğlanların üçünün də boyları cəmi nə verib bizə? 385. Ona görə uşaqlar, gəlin bu Ramizin boyunu x ilə işarə eləyək və yaxud bu tam hissə modelindən işləyəsi olsaq, Ramizin boyu, Ramiz olsun bir dənə kvadrat, boyunu bilmirik. Kənan ondan 3 cm, Kənan 3 cm hündürlüyü olduğuna görə plus 3. Sərdar da Kənandan, daha doğrusu 5 cm böyükdür bu. Sərdar da Kənandan 3 cm böyükdür. Onda Kənanın boyu kvadrat üstə gələk 5, üstə gələk 3. Sərdar Kənanınkından 3 cm böyükdür. Cəmi də bir yerdə bizə nə verilib? 385 verilib. Biz kvadratları tapmaq üçün 3 dənə kvadratın cəmi bizə verir nə? 3 kvadratın cəmini tapmaq üçün ümumi cəmindən bu ədədlərin cəmini çıxmaq lazımdır. 5 ilə 5, 10. 10 üstünə 3, 13 çıxmaq lazımdır. 3 kvadrat bərabərdir. 13-ünü çıxanda 372. 372-ni də 3-ə bölsək, vuruq-vuruq hasildir. Bir dənə Ramizin boyunu tapmış oluruq. Bir dəfə, 72-nin 7-nin içində 3, 2 dəfə, 12-nin içində 3, 4 dəfə. 124, yəni 1 metr 24 cm-dir Ramiz. Santimetr. Bizdən Ramizin boyunu tapdıq, Sərdarın boyu soruşur. Sərdarın boyunu tapmaq üçün nə edirik? Kvadratın üstünə 5-nin 3, 8 gəlirik. Sərdar bərabərdir. Kvadrat üstə gələk 3-dən 5-in cəmi ilə 8 eləyir. 124 üstə gələk 8. Əgər Kənanın boyunu soruşsaydı, kvadrat üstə gələk 5 olduğuna görə 124-ün üstünə 5 gəlirdik. Nəysə uşaqlar, keçək digər çalışmaya. 32-ci çalışmada oyun zəri bir dəfə atılır. 3 xalının düşməsi, düşən xalının cüt olması, 7 xalının düşməsi. Zərin uşaqlar, bəlkə də görübsüz, zərin 6 dənə üzü olur. 600 olur, üzlərindən birində bir dənə dairə olur, bu biri bildirir. Sonra 2 dairə olanda 2-ni bildirir, 3 dairə olanda 3-ü bildirir dairələr. Yəqin ki, görürsünüz. 4 dairə olanda bu 4-ü bildirir, 5 dairə olduqda 5-i bildirir, 6 dairə olduqda isə bu 6-nı bildirir. Yəni 6 dənə üzü var.
Bir də nəzərə atdıqda 100% o üzlərdən biri düşə bilər yuxarı tərəfə. Ona görə bizə deyir 3 xalının düşməsinin ehtimalını tapmalıyıq. 3 xalı ancaq bu 3 halında mümkündür. 6 dənədən bir dəfə mümkündür. 6-da 1, 6 dənə üzü var. Bir dənəsi ancaq 3-dür. 3 xalının düşmə ehtimalı 6-da 1-dir. Çünki bircə dənə 3 xala düşə bilər. 2 dənə 3 olan üzü yoxdur. Düşən xalın cüt olması. Cüt xallar baxaq. 2, 4, 6. 3 dəfə düşə bilər. 2 düşə bilər. 4 düşə bilər. 6 düşə bilər. 3 dəfə ola bilər. 6 dənədən 3 dənəsi cütdür. 6-da 3. Bunu da hər tərəfini ixtisar edə bilərsiniz. 3 ixtisar gedir. Bilməm, keçmişsiz yoxsa yox. Keçməmişsiz elə bu formada da saxlayın. Keçmiş isə 3-3-ə bölünəndə 1, 6-3-ə bölünəndə 2. Hər tərəf əgər kəsin surət və məxrəci eyni bir ədədə bölünürsə, bölürük və bu bölünmə ixtisar adlanır. C variantında isə 7 xalının düşməsinin ehtimalını tapın. Zərin üzləri içərisində 7 olan var idi mı? Yox idi. Ona görə onun ehtimalı 0 olur. Əgər o ehtimal mümkün deyilsə, 7 xala düşə bilmirsə, ehtimal 0-a bərabər götürülür. Bir dənə videomuzun da sonuna çatdıq uşaqlar. Əgər videonun davamının gəlməsini istəyirsinizsə, kanala abunə olmağı, bəyənərək dəstək olmağı, dostlarınızla, sinif yoldaşlarınızla paylaşmağı unutmayın və şərhlərdə də aktiv olun. Sayınızı bilin ki, görüm həqiqətən 5-ci siniflər bizim kanalımızı izləyirlərmi? İzləyirlərsə məmnundularmı videolarımızdan? Və başa düşmədiyiniz sualları da məndən soruşa bilərsiniz.